Değerli Aztürk TV izleyicileri, en son haberlerden ile en birinci haberdar olmak istiyorsanız, kanalımızı izlemeyi, abone olmayı ve paylaşmayı unutmayın. Bakıda ve Abşeron yarımadasında sabah havanın değişken bulutlu olacağı, esasen yağmursuz geçeceği gözlenilir. Ekoloji ve Təbii Sərvətlər Nazirliği Milli Hidrometeorologiya Xidmətindən verilen məlumata görə, səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-qərb küləyi əsəcək, günün ikinci yarısında şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 5-7, gündüz 10-13, Bakıda 5-7, gündüz 10-12 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civi sütunu, nisbi rütubət 70-80, gündüz 55-60% təşkil edəcək. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi şimal və qərb rayonlarında yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Gündüz ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 2-7 dərəcə şaxta, gündüz 5-10 dərəcə isti olacaq. Tipi meteoroloji proqnozu gəlincə, martın 17-sində Abşeron yarımadasında meteoroloji amilləri zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteorohəssas insanlar üçün nisbətən əlverişlidir.